28 ildən sonra Kəlbəcərdə yanan Azərbaycan ışığını daha keyfiyyətli və dayanıqlı etmək üçün işlər davam etdirilir. Bugünlərdə Bakıdan Kəlbəcərə növbəti mal material dolu yük kərvanı yola salındı. Kəlbəcərin mərkəzində yerləşən dövlət əhəmiyyətli xüsusi obyektlər elektrik enerjisi ilə təmin olunduqdan sonra əsas hədəf rayonun ən ucqar ərazilərində yerləşən hərbi hissələrə və eləcə də bəzi kəndlərə də elektrik enerjisini çatdırmaq idi. Qısa zamanda hərbi hissələrin elektrik enerjisi ilə təchizatı başa çatdırılıb. Oktyabr ayı ərzində 110 kV-lıq Kəlbəcər yarımstansiyasından Vəng, Bağlıpəyən kəndləri istiqamətində 10 kV-lıq hava xətti bərpa olunub. İşğaldan azad olunmuş digər rayonlarımızda olduğu kimi mürəkkəb reliefə malik Kəlbəcər rayonunda da müasir tələblərə cavab verən elektrik təsərrüfatının yaradılması üçün mühüm layihələrin icrasını uğurla davam elətdirir. Hava şəraitinin dəyişkən, soyuq, bir çox hallarda qarlı olmasına baxmayaraq, Azərişıq əməkdaşları olaraq biz gördüyümüz işlərdən əllərimizi soyutmuruq. Bu işlərin nəticəsi olaraq göstərilən istiqamətlərdə müxtəlif təyinatlı obyektlərin, həmçinin hərbi hissələrin dayanıqlı və fasiləsiz enerji təminatı yaradılmışdır. Bu işləri görərkən biz Azərişıq əməkdaşları olaraq qürur və fəxr hissi yaşayırıq. Çünki biz qalib xalqın energetikləriyik. Kəlbəcər artıq qışı qarşılayıb. Burada hava öz sərt üzünü göstərir. Belə şəraitdə mürəkkəb relyefli dağlıq ərazilərdə hərəkət etmək çətin olsa da Azərişıq tərəfindən işlər vaxtında və uğurla aparılır. Mən Vəliyev Gündüz İsa oğlu Kəlbəcər rayonunun sakiniyəm. Yəni bizim torpaqlarımızı mənfur düşman işğal edən zamanı mənim 8 yaşım var idi. Mən bu gün qürur hissi duyuram ki, bizim vətənimiz işğaldan azad olub, qalib ölkəyik. Mən ondan fəxr duyuram ki, qara yağışa baxmayaraq bu günü öz doğma vətənimizdə işləyirəm. Özümə qürur bilirəm. Sağ olsun devlətimiz, sağ olsun ölkə başçımız, rəhbərimiz. Allah şəhidlərimizə rəhmət eləsin. Hal-hazırda Kəlbəcər rayonunun işıqlandırmasında, bərpasında fəal iştirak edirik. Qarına boranına baxmayaraq biz hər bir çətinliyə dözməliyik. Öz vətənimizi işıqlandırmalıyıq. Ötən ay görülən işlər çərçivəsində Kəlbəcər yarımstansiyası ilə Zülfqarlı kəndi arası 18 km 10 kV-lıq hava elektrik veriliş xəttinin bərpası yekunlaşmaq üzrədir. Yanşaq və Çopurlu kəndləri arasında 35 kV-lıq hava veriliş xəttlərinin isə bərpasına başlanılıb. Həmçinin Kəlbəcər yarımstansiyası İsti Su qəsəbəsi arası hava xəttində nasaz vəziyyətdə olan 3 km məsafədə yeni dayaqlar quraşdırılıb, naqillər bərpa olunub. İsti Su Alagöllər arası 37 km 35 kV-lıq hava kabel xəttinin bərpası üçün dayaqların quraşdırılması işləri davam etdirilir. Kəlbəcərin fasiləsiz, dayanıqlı və keyfiyyətli elektrik enerjisi ilə tam təmin edilməsi Azərişıq ASC-nin qarşıya qoyduğu prioritet vəzifələrdəndir. Görülən bütün bu işlər isə Prezident İlham Əliyevin müvafiq tapşırıqlarına uyğun olaraq həyata keçirilir.